Salam dostlar, bu dərsimizdə data menyusunun tərkibində olan Advanced Filter hissəsini izah edəcəm. Çünki baxın, mən keçən dərsimizdə Get External Data hissəsini izah eləmişdim, Connection hissəsini izah eləmişdim. Bu dərsimizdə isə Sort və Filter hissəsini izah eləməliydim və bu menyunu biz Home menyusunda tam ətraflı izah elədiyimizə görə, baxın, burada tam ətraflı izah elədiyimə görə daha burada izaha vaxt ayırmaq istəmirəm, çünki bütün burada izah elədiklərimi Home menyusunda izah eləmişəm. Növbəti filter menyusu gəlir, bu menyusu haqqında da izahım olub həmin menyuda və gəlir bizim keçmədiyimiz Advanced Filter hissəsinə. Advanced Filter bir verilənlər bazasında məlumatları filtrləmək üçün istifadə olunur. Amma adından da gördüyünüz kimi bu filtrləmə daha təkmil filtrləmə hesab edilir. Bu necədir? Baxın, nə cür istifadə olunur ona baxaq. Baxın, deyək ki, biz bu verilənlər bazasını filtr eləməliyik. Bunun üçün biz müəyyən kriteriyalar daxil eləməliyik Advanced Filter menyusuna. Və gəlin, bu məsələni sadələşdirmək üçün yuxarıdan belə bir sətirlər əlavə eləyək və başlayaq Advanced Filterdən istifadə eləmək. Deyək ki, mən istəyirəm ki, bu bazada, verilənlər bazasında yaxşı 50-dən bərabər olan, 33-ə bərabər olan adamları seçib çıxaraq. Baxın, 33 yazdım. Gəlirəm Advanced Filter hissəsinə, belə bir hissə açılır. Bu hissədə birinci list range hissəsi gəlir. Həmin list range hissəsinə biz məlumat bazamızı ötürük. Baxın, özü avtomatik seçdi bizdə. Bir də gəlir kriteriya range hissəsi. Kriteriya range hissəsində biz hansı kriteriyalara əsasən filtrləmə aparacaqsa onu seçirik. Baxın, mən bu ikisini seçirəm. Baxın, diqqətlə bax, bu ikisini. Yəni, yaşı 33-ə bərabər olan və OK düyməsini tıklayıram. Baxın, mənim bazamda yaşı 33-ə bərabər olan adamları seçib çıxartdı. Deməli, clear edib təmizləyirəm, bir təzədən yeni izahını başlayaq tətbiq eləmək. Gəlirəm Advanced Filter hissəsinə. Birinci seçim Action hissəsidir. Action, belə deyək də, filtrləməni cari olaraq bu hissədə aparmasını icra edir. Əgər copy to another location deyib, məsələn, burada müəyyən bir sahə ötürəriksə, burada filtrləmə aparıb nəticəni bura yazmış olar. Qeyd edeyim ki, copy to hissəsinə ancaq aktiv sheetdə, yəni baxın, biz hal-hazırda verilənlər bazası üzərində işləyirik, ancaq bu sheetdəki olan range seçə bilərik. Deyək ki, məsələn, digər sheetdə keçmək istəsək, yazıb, məsələn, deyək ki, belə bir şey desək, baxın, bizə deyəcək ki, bu əməliyyat yalnız aktiv sheet daxilində icra edilməlidir. Deməli, gəlirəm Advanced Filter hissəsinə, birinci seçimi seçmişəm, list range hissəsində məlumat bazamı seçmişəm və kriteriya range olaraq isə seçmişəm ki, yaşı 33-ə bərabər olan adamları seçib çıxaraq. Və başlayıram daha təkmil belirli Advanced Filterdən istifadə eləmək. Mən deyə bilərəm ki, yaşı 50-dən böyük olan adamları seçib çıxaraq. Baxın, böyükdür 50 yazdım və gəlirəm Advanced Filter hissəsinə, kriteriya range hissəsində yenə bu iki hissəsini seçdim. OK düyməni tıkladım və yaşı 50-dən yuxarı olan adamları seçib çıxartdı. Maraqlıdır, burada bir 28 var. O hansı nəticədir? Bu range between'dir. Baxın, bu niyə bir nəticə alındı? Keçən dəfə də sual vermişdilər. Mən sizə range between funksiyası haqqında məlumat verəcəm. Range between funksiyası belə deyək də, ona daxil edilmiş aralıqlar çərçivəsində hər dəfə bir məlumatı belə deyək də, bu rəqəmlər arasında olan bir rəqəm yazır. Baxın, F9-u tıklayıb update edəcəm, həmin 28 rəqəm dəyişib 103 olacaq. Yəni, bizə əslində burada 50-dən böyük olanları seçəndə buranın qiyməti 50 imiş, sonra biz update edəndə təzərətdən 28 alınır. Gəlin, bu sətri silək, bizi çaşdırmasın. Yenidən tətbiq edək. Baxın, Advanced Filter deyirəm. OK tıkladım. Baxın, 50-dən yuxarı olan məlumatları seçib çıxartdı. Mən istəklərimi daha da atıram. Deyirəm ki, yaşı 50-dən böyük olsun. Həmçinin də yaşı eyni zamanda 60-dan kiçik olsun. Baxın, yazıram. Kiçikdir 60. Və gəlirəm Advanced Filter hissəsinə. Kriteriya range həmin hissədir. Daha doğrusu list range həmin hissədir. Kriteriya range isə, baxın, dəyişirəm bu dəfə. Deyirəm ki, bu ikisi əsasında mənim kriteriyalarımı qəbul edəcək.
və OK düyməsini tıklayıram. 50 və 60 arasında olan işçilərim seçib çıxarmış oldu. Deməli, biz ikisini yana yazıb, belə deyək də, 50-dən böyük and 60-dan kiçik kriteriyasını vermiş olduq. İndi baxaq və ya şərtində bu nədir? Biz deyə bilərik ki, bu verilənlər bazasında ya yaşı 50-dən böyük olanları seçib çıxarsın, ya da maaşı məsələn 650 manatdan böyük olan adamları seçib çıxarsın. Və gəlin bunu eləyək, məsələn 50-dən kiçik olan adamlar fərqli nəticələr olsun. Və 650-dən də böyük maaş alan adamları. Gəlirəm Advanced Filter hissəsinə, List Range hissəsini seçirəm, Kriter Range hissəsində bu ikisini seçdim və üzr istəyirəm, mən və ya şərti demişdim. Və ya şərtini deyəndə onu bir aşağı yendirmək lazımdır. Baxın, eyni sətirdə olarsa bu and deməkdir, yox. Bir aşağıda olarsa bu or funksiyası deməkdir. Gəlirəm Advanced Filter, Kriter Range hissəsində isə bu hissəni seçdim, OK düyməsini tıkladım. Baxın, seçilən hər bir sətirdə ya adamların yaşı 50-dən kiçikdir, ya da 650 manatdan çox maaş alırlar. Baxın, həqiqətən də bu adamın yaşı 33-dür, yəni 50-dən kiçikdir, amma maaşı 650-dən böyük deyil. Bu o deməkdir ki, biz və ya şərtini tətbiq eləmiş olduq. Əgər maaşı yuxarıda yazmış olsaydıq, bu o deməkdir ki, biz deyəcəyik ki, Excel-ə get mənim məlumat bazamdan yaşı 50-dən kiçik olub və 650 manatdan çox maaş alan adamları seç çıxar. Və OK düyməsini tıklasaq, baxın, bu nəticələri almış olaraq. Həqiqətən də məsələn, bu adamlar 650-dən çox maaş alırlar və yaşları 50-dən kiçikdir. Deməli, biz Advanced Filterdə belə deyək də or və and şərtlərini keçmiş olduq. Növbəti dərslərimizdə isə daha təkmil hissələrə gedib çıxacağıq.